Hörmətli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Çox təcili mənzilimiz satışa çıxıb. Bu mənzilimizin qonaq otağıdır. Mənzilimiz tam əşyalı satılır. Mənzilimiz yerləşir Yeni Yasamalın mərkəzində, Bravo marketinin yanında. İnşaatçılar metrosundan çox yaxın məsafədə yerləşir. Mənzilimizin giriş qapısı 19 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. 85 kvadratdır. Mənzilimizin balkon hissəsi orta blokdur, gün düşəndir, qaz su işıq daimidir. 2 sürət lifti var. Mənzilimizin istilik sistemi kombidir. Mənzilimizin mətbəx hissəsi kəsid alırıq mənzilimizin yataq otağına, kiçik yataq otağına, uşaq otağına və əzizləyicilərim mənzilimizin böyük yataq otağı tam əşyalı 85 kvadrat 2 otaqdan 3 otağa düzəlmə mənzil dövlət ipotekasına yararlıdır. Qeydiyyatda heç kim yoxdur. Mənzilimiz çox təcili satılır. Start qiymət 180 mindir əzizləyicilər. Mənzilimizin sanitar qovşağı və hamam hissəsi.